Allah Teala Quran-ı Kerimdə biz sizdən əvvəl kitab verilənlərə də sizə də Allahdan qorxmanızı, yəni təqvalı olmanızı tövsiyə etdik deyir. Bu Allahın tövsiyəsidir. Təqvanın dəlilləri sayılmayacaq qədər çoxdur. Qısaca demək olar ki, təqva İslamın mahiyyətdir. Bu, İslamda çata biləcəyin ən yüksək zirvədir. Çünki sən Allahdan çəkinirsən. Və orucun məqsədi də təqvanı əldə etməkdir. İndi isə gəlin, Ramazanda bir ay boyunca oruc tutduğumuzda nə olur, ona baxaq. Oruc ibadəti qədər təqvanı artıran başqa heç bir xeyirli əməl yoxdur. Məsələn, namazların bizə necə təsir etdiyinə baxaq. Təəssüf ki, namazlar günlük rutin halını alıb və insanlar üçün artıq monoton bir ibadətdir. Biz saata baxırıq və günorta namazının vaxtıdır, gedib namazımı qılım deyirik. Bədənimiz namazda olsa da, qəlbimiz və beynimiz digər işlərimizdə, problemlərimizdə, biznesimizdə və ya uşaqlarımızda olur. Təəssüf ki, çoxumuz üçün namaz olması gərəkdiyi kimi deyil. Bu, zəkata da aiddir. Zəkat bizim üçün nə kəsb edir? Zəkat verməli olanlar bir qələm götürür və nə qədər malını zəkat verəcəyini hesablayır və düşünür ki, bu qədər. Zəkat bu deməkdir. Beləcə, zəkat da çox nadir hallarda bizə təqva gətirir. Əvvəllər insanlar bir kasıb ailəyə gedir, onlara maddi yardım edirdilər və bu onlara müsbət mənada təsir edirdi. Yetim, kasıb və miskinləri ziyarət edirdilər, evlərə baş çəkirdilər və bu yaxşı əməllərdən sonra da insanlar özlərini xoşbəxt hiss edir və Allaha şükür edirdilər. Amma indi isə xeyriyyə təşkilatları kondisionerli otaqlarda oturur, gözəl görkəmli bahalı qələmlərlə çək yazır. Zəkat bu qədər. Əslində zəkat tamamlanıb, düzdür. Bu zəkat vermək olur. Amma bəs bundan gəlməli olan xuşu harda qaldı? Gəlin indi oruca baxaq. Hamımız Ramazan ayında nə baş verdiyi haqqında düşünək. Biz bu ayda özümüzü həqiqətən də Allaha yaxın hiss edirik. Dilimizə, əllərimizə, gözlərimizə diqqət edirik. Mən bu haram olan yerdə dayanmamalıyam, oruc tuturam deyə düşünməyə başlayırıq. İnsanlar qeybət etdikləri zaman, yox, yox, mən bunlarla gəzə bilmərəm deyə düşünürük. Hətta bəzi halal olan şeylər də var ki, onlardan belə uzaqlaşmağa çalışırıq. Əgər kimsə bizə böhtan atır və ya bizimlə dava etmək istəyirsə, bizim bunu ona qaytarmağa haqqımız var. Lakin burada Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin bir hədisi yada düşür. Sizdən biriniz oruc tutduğu zaman pis söz söyləməsin və dalaşmasın. Əgər biri ona söyər və ya sataşarsa, mən orucluyam desin. Və bununla da sən özünü ona qarşılıq vermədən ələ ala bildin. Halbuki bu halal idi. Bir insanın sənə etdiyini ona qaytarmaq halaldır. Lakin oruclu olduqda biz o səviyyəyə çatırıq ki, özümüzü bunlardan da uzaqlaşdırırıq. Və bütün bunlardan belə nəticə çıxır ki, təqva sahibi olmaq üçün ən gözəl vasitələrdən biri də orucdur. Bu tipdə daha çox videodan xəbərdar olmaq üçün YouTube-da Bəyinə kanalına daxil ola bilərsiniz.